qoşca hər bir şey hazır idi. Özü üçün hazırlamışdım mahnını. Bizə sadəcə idi ki, Seva bir dənə yeni mahnıma qulaq asanda bu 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 günləri təqdimdə təqdim edəcəyəm, <laughs> açığı belə dedi bizə. Dem, elə qoş baxım qızlar, maraqlıdır. Sizə bu həsrəti çəkdirən kimlərdi? Bilirsən, kaş ki məmə ilə papa yanımda olardı. Onlarla bölüşərdim bunu. Alınmı? Bağ o zamanla bu mahnını 2-3 gündür bu mahnını dinləyirəm. İnanın 2-3 gündür mən göz yaşımı saxlaya. Hələ ki bu mahnı mənə göz yaşı verir. Qaldı ki bu mahnının klipli. Fənah e, Eldəroğlu bizim üçün klipi çəkəcəyi inşallah. Fənahın əl işlərini görmüsük. Mən inanıram ki uğurlu bir klip alınacaq. O üçün gözləyin bizdən. Əmşə gördüyümüz sarı saçlarınızla deyəsən vidalaşmısınız. Bu da həsrətin nəticəsidir. Kliplə bağlıdır, çünki ıı, klipimizdə biraz obrazımız dəyişiklik olsun deyə. Sonra bir klipdə çəkəcəyi o biraz ıı, ərəb sayağı olacağı deyə bizə lazımdır. Saçlar, ıı, sonra geyim, hamısı fərqli olsun. Onun üçün dəyişirlər hələ qabaqdadır. <laughs> Eşitdi, yaxın zamanlarda burnumuzdan plastik əməliyyat keçirəcəyisiniz. <laughs> İnshallah ayın 27-sə əməliyyata hazırlaşırıq, 27-sində. Əməliyyatla olacağıq. 10 gündən sonra da yenə də qarşınıza yeni bir mahnı ilə, ə, yeni işlərimizlə çıxacağıq. Bu qədər iş gücün arasında burun əməliyyatı hardan çıxdı? Dedilər elətdirəm, mürəkkəbləşdim, niyə də yox. Çünki səhnə insanlığı profildən çəkəndə bir az pis görünə bilər. Onun üçün çək elətdirirəm. İncə sənət qurban tələb edir. <laughs>